19 yaşlı Asiya və 25 yaşlı Mədinə qorxu evində faciəvi şəkildə ölüb. RTV Millaz istinadən xəbər verir ki, dəhşətli hadisə Dağıstanda, Maxaçqalada baş verib. Qorxu evində əylənmək istəyən iki qız yanğın nəticəsində ölüblər. Hadisə vaxtı onlar stullara bağlı halda olublar. Belə ki, oyunun şərtlərinə görə onların əl-qolları stula bağlanır, açar gizlədilir. İşlərin tərs getməsi nəticəsində və otaq qaranlıq olduğu üçün oradakı qaz balonu aşıb əl-qolları bağlı olan qızlar yanaraq ölüblər. Qeyd eləyək ki, Asiya bu yaxınlarda ailə qurub. O, qorxu evinə əri ilə birlikdə gedib. Səid adlı əri hazırda xəstəxanadadır. Vəziyyəti ağırdır. Səid Asiyanın ölümündən xəbərsizdir. Mədinə isə fitness məşqçisi olub.